Bu 2 günde bize haksızlık eləyən hansısa məmurdur. Oturub orada bu gün öz fürsətindən istifadə edib haksızlık eləyib. Sabah o getdi, vətən yenə bizim vətəndir. Orada olduqda bildim ki, aslında mən bu vətən üçün həqiqətən canımı verməyə hazır imişim. Həm şəhid yoldaşımın yanındasan, həm uğrunda döyüşəcəyin torbağın yanındasan, həm də yanında yatdığın şəhidin sabahsı gün gəlib qisasını alasın deyib Allah'a dua edib, inşallah deyib səhər sırf o şəhid naminə döyüşürsən. Oradakı hadisələr yadıma düşür, gəh ağlayıram, gəh gülürəm. Axtan baxanda bəlkə də dəli deyir, ya demir. Özümlə bağlı qorxuram ki, ola bilər ki, bəlkə gələcəkdə daha da ağırlaşaram. Artıq qarşımdakını tanımaram. Əgər mən qarşımdakını tanımasam, artıq uşağımı, övladımı öldürmüş ola bilərəm. O sağ tərəfdəki kimi içsə biraz da həvəsləndirdi ki, yox, ən yaxşı çıxış yolu artıq bunlardan bezib özünü öldürməkdir. Onsuz da heç kimsə kömək eləməyəcək düşdüyüm vəziyyətlə bağlı sağlamlığıma çatmaqdan ötrü. Başladım özümü kəsib doğramaq. Mən Nuriyev Bəhram Əliyev oğlu, Qəbələ rayonu Yengicə kəndindənəm. Döyüşlər başlayandan bir həftə sonra, oktyabrın 5-i, könüllü səfərbərliklə döyüşlərə qatılmışam. İlk döyüşümüz Füzuli Qaraxanbəyli istiqamətində olub, hətta iki yaralandığım yerdə orada olubdu. Qəlpə yarası idi bizdə getdiyimiz, özüm sürücü mexanik olmuşam, PDM deyirlər bizdə. BMP sürücü mexanik olmuşam. Hücuma getdiyimiz mövqeyini vurdular, orada yaralandım. Digər yaralı yoldaşlarımı deyil orada çıxartdım. Daha sonra geri gətirdilər bizi. Yani məcburi şəkildə aslında yine hospitala getmək istəmirdim. Niyyətim yaramın o qədər də ciddiliyinə fikir vermədim. Niyyətim təkrar döyüşlərə qatılmaq idi, amma məcburi hospitala yerləşdirilməli oldum Füzulidə olan. Orada da aslında 18 gün ambulator müalicə yazmışlar mənə. Sadəcə onun 3 günündə yandım. 3 gündən sonra xahişlə özüm öz ərzimdə çıxıb yenidən döyüşlərə qatıldım. Ondan sonra bizi məni sürücü olaraq tutuq. Ehtiyat sürücü olaraq əslində verdilər Qubadlı istiqamətində. Ərazi olaraq Qubadlı istiqaməti bildiyimə görə, yəni tam olaraq ərazim bilmirəm hansı istiqamət. Daha sonra ora yönləndirildim. Orada da getdiyimiz istiqamətdə bizim olduğumuz maşını vurdular. Əslində min ya düşdük mi ya vurdular mı, yəni onu da bilmirəm. Çünki həmin moment heç özümdə olmamışam. Bir neçə o birisi uşaqlar da yaralandılar. Onlar da huşlarını itirmişdilər. Haradasa yarım saatdan sonra bizi çıxardılar. Amma bildiyim qədərilə tank BMP deyil. Getdiyimiz BMP şeyə düşmüş, miniyə düşmüşdü. Amma yəni orada da soruşdular. Hospitala yəni ehtiyac var, getməyə ağırlarımız çoxdur, azdır. Yəni orada da qəbul eləmədim. Amma bizi yenidən mənə orada ehtiyac olduğundan sürücü mexanik olduğum üçün geri təzədən Füzuliyə qaytarıb yeni döyüş maşınından Şuşaya yolladılar. Orada da getdiyimiz yerdə bizi çox vurdular. Həm yolda, həm dayandığımız yerdə. Yəni bir neçə dəfə çırpıldım da o həmin vurulan mərmin vannası deyirlər. Həmin vanna sayəsində ağzımdan qan gəldi, qulaqlarımdan qan gəldi. Amma belə deyim, döyüşə gedənlərin demək olar ki 90% hamımız Şuşa həsrətindən Şuşada olmaq üçün döyüşürdük. Yəni belə deyəndə götürək niyyətimiz orada iştirak eləmək idi, döyüşlərdə iştirak eləmək idi. Ümumiyyətlə, sağ qalacağımıza da ümid yox idi. Heç mən döyüşlərə gedəndə inanmırdım ki, sağ qayıdıram. Sadəcə Allahın möcüzəsi, bir qismət oldu ki, elə oldu. Yəni, alınmadı şəhid olmağımız. Onun üçün də Sanaqçıla Şuşanın arasında elə də çox məsafə yoxdur. Səhvlənirsiniz, 17-18 km məsafə var. Yəni, artıq orada da demədim, tibbi xidmətdən istifadə eləmək istəmədim. Mənim orada artıq dayanmağım ya da ki gecikməyim o döyüş yoldaşlarımın getməyi artıq mən özümü sıxışdıra bilmədim. Yenidən öz döyüş texnikamdan döyüşlərə cavab olunduq. Getdik Şuşa istiqamətində təkrar yenə də yolda bizi vurdular. Artıq biz Şuşaya çıxdıqdan sonra Xankəndi tərəfdə döyüşlər gedirdi. Xankəndi istiqamətində, Şuşanın Xankəndi tərəfində. 2 gündən sonra artıq gecə vaxtı əmr gəldi ki, döyüşlər dayandırılsın. Mənim üçün orada özümlə bağlı xatirələrdən daha çox, daha əziz olan, şəhid olan qardaşlarımızın, şəhid olan yoldaşlarımızın başına gələn hadisələrdir. Hansı ki, mən elə şəhidlərimiz ən son sözlərimi deyək, onlarla bağlı
olan xatirələrimi deyək. İnsan elə vəziyyətə gətirir ki, orada döyüşdə olan insanlar daha dəqiq bilər. Yəni, özümdən çox daha olar mənim üçün təsirlidir. Olanın hadisələri, onların haqqında olan hekayələrimi deyim, gördüklərimi deyim. Həyatda ən böyük, belə deyək, uğurlarımdan biri döyüşlərdə olmaq idi. Müharibədə olmaq mənim üçün həyatda ən böyük uğurdu. Ondan sonra övladlarımın olması, bir də dəstək olan dost tanışdan olması. Müharibə sözsüz ki, hər tərəfli mənim üçün uğurdu. Çünki orada iştirak eləmək, artıq belə götürsən, yəni səmimi desəm, mən özümü orada kəşflədim. Yəni, əslində kim olduğumu orada dərk elədim. Orada olduqda bildim ki, əslində mən bu vətən üçün həqiqətən canımı verməyə hazır imişəmmiş. Orada olanda bildim ki, əslində vətən sevgisi nədir. Çünki şəhid yoldaşının yanında yatmaq belə bu vətən sevgisindən qaynaqlanan birisidir. Həm şəhid yoldaşının yanındasan, həm uğrunda döyüşəcəyin torbağın yanındasan, həm də yanında yatdığın şəhidin sabahsı gün gəlib qisasını alasın deyib Allaha dua eləyib, inşallah deyib səhər sırf o şəhid naminə döyüşürsən. Sırf öz qardaşın naminə döyüşürsən və torpaqların üçün döyüşürsən. Qarışıq hisslərdir əslində. Bəzən adam öz-özümə fikirləşirəm, qıraqdan baxan bilməm, dəli deyir, demir. Oradakı hadisələr yadıma düşür, gəh ağlayıram, gəh gülürəm. Səhətimlə bağlı ümumi olaraq özümü heç də yaxşı hiss eləmirəm. Amma keçici olduğunu da bilirəm, çünki psixoloqların yardımını almışam, bir neçə psixoloqlarla danışmışam. Olan rəyinə əsaslansaq, yəni belə götürsək, keçici müharibə dövrünün əsas problemlərdir. Yəni, psixi problemlərdir məndə əsas. Qara basmalar, nə bilim, yanımda elə bilirəm, hələ də kimsə var. Qaranlıq otaqda sıxılıram. Qulağıma eşitdiyim səslər, iniltilər, çıxıqlar. Hazırda, məsəl üçün, adi takıldı səsinə dişsinirəm, yenə də səksinirəm, istər-istəməz. Yəni, bunlarda bilirəm ki, keçicidir, amma vəziyyətimin bu həddə çatmağı biraz da belə götürsək, səhiyyə sistemində olan səriştəsizlik mi deyim, ya laqeydsizlik mi deyim, bu həddə çatdırdı. Bu psixi problemlərimin dəlixana deyirlər, belə loru dildə psixiatriya xəstəxanasında həll olunması. Yəni, mən sonradan bildim ki, orada psixiatriya xəstəxanasıdır. Əslində, hamımız loru dildə oranı dəlixana olaraq bilirik. Oranla bağlı da səriştəsi olmayanlar, yəni heç bir bilgisi olmayanlar artıq yaxınındakı dost tanış belə olsa, sənə ora haqqında pis mövqeyə yönləndirirlər. Ay, getmə, iynə varacaqlar, ay, getmə, vaxşı dəli olasın. Tanıdığım qohumlar da var, məsəl üçün, iki körpə övladı var. Xanım dəlidir, öz uşaqlarını tanımır. Mən də iki körpə övladım var. Bir anlıq düşünəndə ki, mən hazırda belə götürsəm, mən uşaqlarım üçün yaşayan bir insanam. Hamı seyirəyə əslində. Amma həddindən artıq uşaqlarıma qarşı sevgim var. Bir anlıq təsəvvür elədim ki, mən öz övladlarımı tanımdım. Bir də səhiyyədən nəyə görə narazıyam? Sırf mənə apab dəlxanaya soxmaya da bilərdilər. Onlar istəsəyirlər məni ya yerli xəstəxanada mı, ya psixolog yardımı ilə mi? Yəni, bunun alternativ yönləri var idi. Yəni, belə götürsək, bu həddə çatmaya da bilərdim mən. Başqa cürə də mən müalicə edə bilərdim, amma eləmədilər. Hazırda nevroloji problemlərim daha çox. Əsəblə bağlı, ani xırda bir şeyə həssasiyyət davranıram. Körpə uşağımdan yenə qayıdıram övlad məsələsinə. Körpə uşaqda istərsəniz oynayıram onlarla. Çünki onlar bilmirlər mən nə yaşayıram. Bilmirlər nə hisslər keçirirəm. Onlar mənim yorğunluğumu da bilmirlər. Kənarda, evdən kənarda başıma gələnləri də bilmirlər. Onlar üçün əsas mən atayam sadəcə olaraq. Və mənim də vəzifə borcumdur ki, onlarla oynayam. Onlara uşaqlıq sevgisini yaşadam. Amma qayıdıb o uşaq ki, oynayan əsnada, məndən oynadığı əsnada qayıdıb başıma vuranda ən həssas yerimdə başımdır. Ani moment həmin adamı qarşımdakı kim olduğunu tanımıram. Boğmaq istəyirəm, yəni nəsə də ona qarşı sərt davranmaq istəyirəm. Allah prosu şükürlər edirəm ki, yəni ağlım yerindədir. Elə bir kimsə mənə sinəmdən itəliyir ki, yox o sən uşağım eləmə. Amma bu həd mən həqiqətən də narahat edir ki,
özümle bağlı qorxuram ki, ola bilər ki, bəlkə gələcəkdə daha da ağırlaşaram. Artıq qarşımdakını tanımaram. Əgər mən qarşımdakını tanımasam, artıq uşağımı, övladımı öldürmüş ola bilərəm. Mərkəzi həkim komissiyası var, papayla. Dekabrda keçdiyim analizlərin nəticələri mənə gəlib, 2 ay bundan qabaq gəlib çatdı həmin nəticələr. Əslində, bir aydan sonra gəlməli idi, artıq 6-7 ay geçmişdi. Gələn nəticədə də mən sağlam olaraq göstərirdi. Halbuki məndə sağ tərəfin uyuşması, sol tərəfin uyuşması, derin, əvvəl sataladığım bəzi psixoloji problemlər, nevroloji problemlər olduğuna görə oradakı yazılan rəylə barışa bilmədim. Gəldim təkrar müalicə üçün sorğu göndərməyə. Təkrar müalicə olan vaxtda süründürdülər. Müdafiə Nazirliyinin qarşısına getdim. Orada hətta bir nəfər mənə kobud olaraq cavab verdi ki, geç sığorta bağlı öz pulu özünü müalicə elətdi. Biraz da yeri icra hakimiyyətinin laqeydsizliyi. Əslində belə götürsə, bilmirəm, bəlkə də heç olan vəzifə borcudur, yoxsa dövlü. Mən düşdüyüm hal bu vətən üçün olubdur. Mən onlardan heç nə gözləmirəm də. Getdiyim gündən indiyə qədər də heç kimdən heç nə gözləməmişəm də. Amma belə götürsək, gəlib qapımı açıb bir stəkan çayımı içməyini istəmişəm. Sadəcə xəbər bilməklərini istəmişəm ki, mən sağam deyiləm. Maraqlanmaqlarını istəmişəm. Yəni, ya maddi yardım istəmirəm onlardan, ya ümumiyyətlə köməklik istəmirəm. Biraz da onlar laqeydsizliyi elədi. Biraz da buradakı dövlət strukturlarında mənə qarşı olan və belə süründürməçilik. Artıq əsəblərimin həssas nöqtəsinə gəlib çatmışdım. Plus da o dəlixana söhbəti bir anlıq mən də bilmədim. Yəni, həmin hissləri təkrar nə tər təsəvvür eləyimsə bilmirəm. Artıq sadəcə qərar verdim ki, ölmək daha yaxşıdır. Özüm özlüyümdə, çünki o dediyim, əvvəl sadaladığım psixoloji problemlərdən biri də elə bil, kimisə mənə sağ tərəfdən özü öldür, özü öldür deməkdir. Hələ də o səsdə eşidirəm, özüm sakit olan bir vaxt. Kimsə eşidə biləcəyim, öz səsindən mənə deyir ki, özü öldür. Amma bu psixoloji bir şeydir, bəzən onunla dalaşıram, kimdir bilmirəm. Həqiqətən də dalaşıram, artıq söyürəm də bəlkə, amma o bu dərəcədə. Ki, bəhsiz daha yetər. Həmin günündə hadisəsi elə biraz da o sağ tərəfdəki kimi itisi biraz da həvəsləndirdi ki, yox, ən yaxşı çıxış yolu artıq bunlardan bezib özünü öldürməkdir. Onsuz da heç kimsə kömək eləməyəcək düşdüyüm vəziyyətdən bağlı sağlamlığıma çatmaqdan da başladım özümü kəsib doğramaq. Həmin gündə əslində həqiqətən də ölmək fikrim var idi. Qolumu kəsdim, bütün bədənim soymuşdu. Sadəcə qan bilmirəm çoxdur, yoxsa bədənimdə hələ də enerji varmı, nədimi, ürəyim getmir. Bilirəm də ki, fakt görmüşəm ki, qan itirmədən ürəyim gedir, istəyirsən, xoşumdur. Sonra istədim özümü yola atım. Gələn maşınların üstü qabağına atım. Yolun yarısına çatmış, o işıqfordan gələn maşınlar var. Artıq mən olan məsafəyə gəlib çatana kimi 90-100 sürət yığıldı. Həddindən artıq sürətli gəldi. O işıqfordan gələn maşınlar var idi. Yolun ortasına çatanda düşündüm ki, mən bir qırağa, mən varan adam heç olmasa ziyana getməsin, o nə günah var ki? Mən ölmək istəyirəm, o nə günah var. Sonra qayıtmaq istəyirəm. Elə qayıdanda da yolun qırağında yıxılıb qaldım, həqiqədən də huşumdan, özümdən getdim. Sonra gözümü açdım ki, 41-ci bölmənin deyəsən, səhv eləməmsən. 41-ci bölmə, bayrağının səhv eləməmsən. Əməkdaşlar başımın üstündə idilər. Həqiqətən də sağ olsunlar, çox kömək elədilər onlar, yəni Allah var adamın başının üstündə. Onlar çatdırdı mən ambulans. Ambulans özü belə gecikmişdi. Gələ bilmədi. Oradan tam çıxana qədər yanımda durdular, su aldılar. Yəni, onlar məni başqa nə eləyə bilərdi ki, sadəcə bacardıqları qədər həyatımı da xilas elədilər. Üzlərini görsəm tanıyaram, adlarım bilmirəm, sağ olsunlar. Buradan onlara da hətta sağ ol deyirəm. Qarxan bəy istiqamətində yaralanma məcbur şəkildə mən qospitala yerləşdirilmişdim. Artıq rəsmi olaraq qospitalda yerləşdirildiyimdən qoşma 11 düşürdü mənə. Yaralanmama dair arayış düşürdü. Həmin arayışı sayəsində də o 11 nömrəli qoşmanı xidmət elədiyim hərbi hissə verməlidir. Hərbi hissədə, o en saylı hərbi hissə hazırda Şuşada yerləşdiyimdən oradan mən o 11 nömrəli qoşmanı ala bilmədim. Dəfələrlə müraciət elədim olaraq. Gecikirdi. Sonra oradakı tanışlar sayəsində bir tər poçtlayan, çox çətinliklə 11 nömrəli qoşma artıq mənə çatanda mən Yaşad Fonduna müraciət elədim. Çox gecikmişdim. Yaşad Fondu da dedi ki, artıq 3 ay idi bundan qabaq, biz artıq 11 nömrəli qoşma ilə heç bir yardım eləmirik.
Bundan sonra sənə 20 nömrəli qoşma gətirməlisən. Yəni o vəziyyətdə onlardan da köməkli eləyə ala bilmədim. Mən də onlardan ala biləcəyim sadəcə sığorta idi, o da evdəki dolanışıqım üçün istəyirdim. Yəni yemək, ərzaq üçün istəyirdim. Biraz da onlar şey elədi. Bilmirəm, yəni bəlkə də ortaqda bir şey yoxdur, yəni ciddi bir şey yoxdur. Amma özlüyümdə bəzən düşdüyüm çətinlikləri özlüyümdə biraz ciddi qəbul edirəm. Hərdən gücüm çatmır, hərdən yoruluram. Yəni istəməzdim ki, belə olsun. Yəni mənim günahım da ölürsəm, 3 ay bundan qabaq 11 nömrəli qoşmana sığorta verməməyin. Yəni sənət deyirsən, sənət var da, mən sənə aldatmıram ki. Sırf sən 20 nömrəli qoşmanı istəyib, təkrar mənim bura mərkəzi həkim komissiyasına göndərib. Bula bir aydan sonra mənə 20 nömrəli qoşmanı verib. Yəni ortada süründürməsini eləyib. Onun nə mənası var ki? Əməliyyatın aslında olunmağım üçün çox gecikmişəm. Əməliyyat artıq infeksiyalaşmış həddə çatıbdır. Yəni Şuşada olan çırpılmamın nəticəsindən əmələ gəlmişdi. Yəni dəqiq bilirəm ki, oradakı ağaççılardan sonra oldu. O vanna, atılan qəlpən vannasının çırpılmasından sonra əmələ gəlmişdi. Müalicə ilə gecikməyinə səbəb orada olduğum müddətdə orada heç bir əməliyyat elətdirə bilmirdim ya da ki, geri göndəriş almaq istəmirdim. Çünki fikrimdə var idi ki, bundan sonra da bəlkə o sülh yəni, davamlı olmaya bilər. Bəlkə yenə də döyüşdük. Yəni, sırf təxris olunana qədər heç bir müalicə almaq istəmirdim ki, yenə də mən burada qalım. Burada lazımam mən. Çünki Şuşanın ətrafında artıq düşmən mövqeləri var idi. Yəni, onlar da hələ də orada idi. Özümü orada ehtiyaclı hiss edirdim. Bəlkə mənə vətənin ehtiyacı var. Bəlkə bir dəqiqə döyüş ola bilər. Onun üçün müraciət eləmədim orada. Gəldikdən sonra da artıq gec oldu. İsti vaxtlara düşdü. Burada biraz da özüm gecikdim, imkansızlıqdan gedə bilmədim. İsti vaxtlara düşəndən sonra da ki, cərrahlar yerli qəbələ cərrahı dedi ki, artıq mümkün deyil, mürəkkəb əməliyyat olmalıdır, o da mümkün deyil isti vaxt eləməyə, gəl sənə soyuq vaxtı saxlayaq. Bu çırpılmadan bağırsaq çırılması deyirlər, nə deyirlər, yəni tam olaraq bilməm. Müayinələrdən hələ də tam da keçə bilmədiyimə görə bilmirəm nəticə nədir. Problem həqiqətən ciddi olub olmadan, amma özlüyümdə ağrıdığım üçün bilirəm ki, İnfeksiyalaşma da getdiyi üçün bilirəm ki, təxminim vəziyyət ağırdır. Sonradan qəbələ mən göndərdim Mingəçevirə. Mingəçevir mərkəzi xəstəxanasında aparatda işləyəsi olmadı. Ümumiyyətlə, həmin vaxtı, yəni həkimin dediyinə görə ümumiyyətlə əməliyyat eləmirlərmiş. Sonradan oradan imtina elədim, gəldim qəbələyə, göndəriş almaq istədim, ala bilmədim. Təkrar bir gün, 2 gün məni də gecikdirmək istədilər COVID-ə görə. Əslində 2 gün öncə analiz vermişdim. İndi rəsmiyyət də ola bilər, bəlkə də onlara da tapşırıq belə gəlirdi, amma vaxt cəhətdən mən çox uduzurdum. Vaxt geriləyir, günbə gün ağrıyıram. Məcbur özüm gəlməli oldum Bakıdakı Mərkəz Həkim Respublika Xəstəxanaya. İndi bugün, dünən gəlmişəm, dünən də gec gəldim. Bugün də getdim, bugün də təzdən mənə göndərdilər ki, aparat üçün hazır olmalısın, bir gün vaxt getmə. Sonra indi sabah necə olacaq, mən aparatdan keçəcəm. Sonra bir gündə COVID üçün təzədən dayanmalı olacağım. Yəni günbəgün mənasız bir şeydən ötəri, günbəgün ola bilər, hər şey rəsmiyyət ola bilər. Məsəl üçün tapşırıq belə ola bilər ki, sən bu qaydanı bu şərtlərlə eləməlisən. Amma şərtlər elə gətirib, elə həddə çatdırır ki, ortada mənim canım gedir, mən ağrıyıram, mən gözləyə bilmirəm axı o şərtdə. Yəni o qədər də çətin deyil də, yəni sən mən bir gün analiz eləməyin, bugün mən əməliyyata hazırlamağım o qədər çətin deyil. Lap geciksin bir gün. Sabah elə də mən əməliyyat. Yəni niyə problem yaradırsınız ki, babam? Belə şeylər var, adam tıncıxır, xırda şeylərdir bəlkə də, amma öz oteldə işləyirəm. Elektrik kimi işləyirəm. Hər dəfə gətirib sözümü rəsmi qaydaya çıxardıram. Onlar da rəsmi işləyirlər. O psixiatriya xəstəxanasında olduğum müddətdə 21 günlük, 22 günlük o müddətdə olmuşam. Sonra mən məcbur qayıtmalı oldum evdə iki dolanışlığa görə. Bir dənə inəyim var idi, satıb onu pul edib, evə ərzaq qoyub təkrar qayıtdım bura müalicəyə. Amma gördüm ki, burada əslində 6 ay müalicə olunmalı idi. Amma gördüm ki, vəziyyət elədi ki, mən olmadığım müddətcə evdə dolanacaq yoxdur. Yəni, mən gəlim orada müalicə alım, evdə acından ölsün uşaqlar, alınan işdə ölüm. Özüm bir qırağa, uşaqlar üçün məcbur imtina elədim oradakı müalicədən. Həmin xəstəxana verdiyi sənəddə az gün göstərdiyi üçün mənə də maaşı, bunlar rəsmi qaydada işlədiyi üçün mənə maaşı az verməli oldular.
Orada artık ortaqda mənəvi dəyər ya da köməkliyində eləmək istəyirlər, eləmirlər, bilmirəm, amma yoxdur. Maaşım da kəsilib, yüklənmir. Tək dolanacaq yerim hazırda oradır. Əlavə gəlirim yoxdur. Düzdür, əlimdən iş gəlir, məsəl üçün özüm elektrik. Fəhlə işləyə bilirəm. Gedib hardasa işləyə bilirəm. Pis yaxşı, yəni utanmıram. Üçü gündə yer süpürməkdən də utanmıram. Gedib kimisə fəhlə işləməkdən də utanmıram. Balam üçün, uşaqlarım üçün, qazanç gətirmək üçün istənilən, məsəl üçün, halal qazancın da alınan gedərəm, hansı iş olur olsun. İş orasındakı həmin işlər də azdır. 40-da bir dəqiqə bugünkü gündə iş görmək də çətindir. Yoxdur iş ortalıqda. Yenə də ümidim qalır o işlədiyim özəl müəssisəyə, orada da maaşım kəsilmiş vəziyyətdədir. Təhvə 181 manat maaş almışam. Onu da 70 manatım uşağa hazırlığa, dərslərə, ləvazimata xərcləmişəm. Yerdə qalandan da indi təsəvvürlə ki, bir ay boyunca dolanmaq lazımdır. Bunun içində ərzaq da var, kommunal da var. Özünüz də bilirsiniz ki, bugünkü gündə ərzaqların qiyməti nə dərəcədə bahadır. Çətindir, amma məcburam, yəni başqa cürə də əlacım yoxdur. Kömək eləmək istəyən də çoxdur, sözün açığını deyim. O, mən özümə qəsd elədiyim gündən sonra daha həddindən artıq dost qazandım. Sözün əsl mənasında dost qazandım. İndi adlarını istəmirəm burdan təhtək adlanım, çünki çoxdurlar. Bir var elə belə, məsəl üçün, sadəcə maraqlanmaq, onlar da sağ olsunlar, maraqlanıblar. Amma bir də var ki, xəstəliyim dövründə hələ də məndən maraqlandım, hələ də yanıma ziyarətə gələnlər var, hələ də köməkli eləmək istəyənlər var, eləyənlər də var, sağ olsunlar. Amma hər şey dost tanışla olacaq bir vəziyyət deyil. Yəni, mən əslində utanıram kimdənsə nəsə istəməyi, nəsə almaq. O, mənə zidd olan bir şeydir. Utanıram elə şeylərdən, yaraşdırmıram özümü. Kimdənsə gedib nəyisə almaq. Amma dəstək olurlar, sağ olsunlar. Ən azı kimsə mənə yazıb bir gəmi deyəndə ki, Bəhram, necəsən, indiki vəziyyətin nətərdir. O, mənim üçün belə qürur hissi keçirdirəm ki, sağ olsunlar. Hələ də maraqlanırlar. Bilirsiniz, hansı insanlar maraqlanırsa, mən o Facebookdan çox yazıram fikirlərimi. O müharibə dövründə bizə ki, arxa cəbhədən təminat göndərən insanlar var idi. Döyüş vaxtı bizim dilimiz, dudağımız quruyurdu, bəzən su tapırdıq, bəzən tapdığımız sularda olan göndərdiyi sular olurdu. Bax, o həmin insanlardır, hələ də ürəyi bizlə döyünən insanlardır. Bir mənlə maraqlananlar, mənim vəziyyətimə olan olan insanlarla maraqlananlar. Fürsətdir elə burdan noqlara bir daha sağ ol deyirəm. Amma nə olur olsun, laf belə bugünkü gündə istənilən haqsızlıq olur olsun, fərq eləməz. İki qolum, iki ayağım olmasa belə inan Allah'a, yenə də hazıram bu vətən üçün döyüşə getməyə. Çoxusu mənəsində qınıyır, niyə? Yox, ya, bu vətən üçün dəyməz, nə? Amma valla dəyər. İnanın ki, mənə bugünkü gündə bizə haqsızlıq eləyən hansısa məmurdur. Oturub orada, bugün öz fürsətindən istifadə eləyib haqsızlıq eləyib. Sabah o getdi, vətən yenə bizim vətəndir. Dəxli yoxdur. Məmurun elədiyinin vətənə heç bir adət yoxdur. Anamız əgər bir gün bizə haqsızlıq eləyirsə, ya və yaxud da bir gün bizi çıbıqla döyübsə, o zaman anamız pis ola bilməz axı. Yenə də ana anadır. O vətən də elədir. Onun üzərində olan insanlar kimsə bizə haqsızlıq eləyirsə, mən ömür boyundan küsməmişəm. Yenə də hazıram. Lap Allahımız haqqı deyirəm, aparıb mənə ora getdiyimə görə, 2 il sürokda yatdırsalar belə, mən yenə oradan çıxıb hazıram, çıxam, gedəm döyüşlərə ki, sırf qürurumla yaşayayım ən azından. Öləndə də bilim ki, nə üçün ölmüşəm. Allah haqqı heç nə istəmirəm. Heç Allahın konfetini də gətirməsinlər. Evimdə Allah şir yeməyim, çörəyim, çayım olur. Yəni, o dərəcədə də pis vəziyyətdə də ölüm. Yəni, evimdə qəşək çayım olur. Smavar çayıma qədər var. Allah haqqı qəbələyin gəngizə kəndi, təmiz sudum var. Gəlin qapımı açın, mənim çayımdan üçün. Dinən ki, elə belə, məni danışdırma ha, heç başımız, uşağım var, öz övladım var, 5 yaşında oğlum. Başdan sıxarlar, dinən ki, atıvın dostuyam, atıvın yanına gəlmişəm, uşaq qururlansın. Ona bax, belə biləcəm, mənə eləyirlər, başa düşürsünüz, mən nətlədirəm siz. Bizi çox təhk qoyublar, mən həm evdə, ayrı evim var, bir otaqlı evim var. Dinərsən, gözüm qapıda qalır, qapımın ağzında da, inşallah, bəlkə bir gün qismət olar, gələrsən, görərsən, Qarxanbəyli istiqamətli olan döyüşlərin birində vurulmuş BMP-nin içərisindən çıxan bayraq var, şəhid bayraqdır. Qapımın dirəyində hələ də o dalğalanır. Mənim istədiyim o şəhid bayrağın altından keçib gəlib məndən xəbər bilməklərdir. Məni görməsinlər, heç olmasa o bayrağa baxsınlar.
Heç evime girməsin, gəlsin o bayrağa baxsın. Bilim ki, dalımca kimsə gəlib, kimsə məni soruşur.